ATV və Soy Production-ın təqdimatında ən yaxşısı. Kişi var arvadı, ilan dişidir. Arvad var kişini, səltənət eylər. Qonaqlarımız səsli küylü atmacaları ilə gündəmi alovlandıracaq. Hər gün toyda olan müğənnilər var ki, onların evləri yox. Pulda hara gedir, mən bilmirəm. Qalmaqal salan kim? Onda Moskvanın yolunu yaxşı tanımırdılar, indi tanıyırlar. Şov göstərən kim? Naz et mənə, ey sevgili canım. Mənə naz. Sabah. Gəl gül də çiçək də özümüz olaq. Sən biraz ağıllı, mən biraz. Saat 22-də ATV.